Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Adəm Məməsən oğlu, Azqabur rayonu Cilan Seriqmində şikayətçiyəm. Mən Azqabur rayonu Cilan Seriqmində püskürmə səkəndə işləyirdim. Vaxtı-vaxtında işimə gedib gəlirdim. Mən ailəliyəm, 3 dəyə körp uşağım var, 2 qızım var, 1 oğlum var. Qızlarımın 12 yaşları var, oğlumun 8 yaşı var. Bir qızım xəstədir, 50 ildir, 1-ci qruqdur. Mən hər il Bakı şəhərinə xəstəxanaya aparıb gətirirəm xəstəliklə uşağımı. Həkim oradadır. 3 günləri 2017-nin avqustun 18-i mənim uşağımın prims tutdu səhər üzü saat 5-də. Mən zavodda deyənmədim. Mən götürdüm apardım Bakı şəhərinə xəstəxanaya səhər üzü. Mən Bakı şəhərinə qayıtdım gəldim. Uşağımın xəstə kağızını götürdüm apardım zavoda. Getdim axırandan məyə içəri qoymadı ki, Ağazada Azər müəllim səhər içəri qoymur. Ağazada Azər müəllim də orada Adilqadırdı. Mən çox gözlədim orada. Zəng elədim Ağazada Azər müəllimə ki, gəlmişəm. Mən axırana buraxmır. Mənə deyir ki, dur orada gəlirəm. Mən çox gözlədim. Bir saat gözlədim qapının ağzında, çöldə. Bir saatdan sonra mənə çağırdı kabinetinə. Getdim kabinetinə. Mənə deyir, niyə qalmışsan? Mən dedim ki, mənim uşağımın xəstədir. Xəstəliklə mən deyənmədirim, üzr istəyirəm bağışda. Xəstə uşağımın kağızını göstərdim. Baxdı, oxudu, tulladı yerə ki, bura səhəsin xəstəxana dövür. Mən səhə işdən çıxardıram. Mən çox yalvardım, dedim, mümkündür. Ya ərzə yaz, ərzə yazmasın, sənin tırdavı ilə kələcəm. Mənə hədə qorxu gəldi mənə. Mən peşiman, ərzəmi yazdım peşiman. Tırdavı ilə kələməsin ki, mən bir yerə gedim iştahım işləyəndə mən tırdavı ilə kələməsin. Mən çox yalvardım, dedim, mümkündür. Mən qayıtdım, gəldim peşman evə. Evdə qaynatam getdi zavoda. Cilan Seymin rəhbəri müdürü yanına girməkdə, o müdürü qəbul eləmədilər. Qəbul eləmədi. Ağacaca Azər müəllim çıxdı çövədə qəbul elədi ki, çox yalvardılar ki, yezinəmi işə götür. Bir səhv deyilib, bir şey eləyib də, uşağı xəstəri, bu uşağından ötən xəstə uşağı olmalı işləyən niyə çıxarırsa? Qanunda belə şey yoxdur ki, bir gündən ötürü işdə olmamışam. Xəstə kağızını da göstərir, qanunda belə şey yoxdur ki, bunu yezləmi işdən çıxardasınız. Bunun uşağı xəstədir, əlildir. Çox baxmadı, deyir ki, mümkündür. Gedə ona denən ki, buranı unutsun, o adamı götürməyə düşə. Peşman qayıtdılar evə, gəldilər. Üzümü tuturum, üzümü tutan cana prezə Mehriban xanıma ki, belə şey, qanunda belə şey yoxdur ki, bir gün deməmişəm ki, qanunda belə şey yoxdur ki, mən uşağımın kağızını göstərmişəm. Mən uşağımın kağızına baxmayıblar, canan prezident haqsızlıq başlayıb gedir o zavodda. Nətə ola bilər ki, orada Həsənov Xalid Azərlə məşimi qururlar. Həsənov Xalidin də diplomu yoxdur, mənə fəhlə işləyib orada. Fəhlə. İndi nətə ola bilər ki, orada müdürün mavinidir. Diplomu yoxdur, bir şey yoxdur. Diplom olanları götürürlər fəhlə, diplom olmayanları müdürün mavini keçir. Qanunda belə şey yoxdur. Haqsızlıq baş alıb gedir. Üzümü tutan cana prezə Mehriban xanımdan ki, baş prokuror Zakir Qaralıqda xahiş edirəm ki, komissiyaya göndərin, araşdırın orada, haqsızlıq baş alıb gedir. Fəhlələ incidirlər, zülüm verirlər. Cana prezə Mehriban xanımdan sizdən xahiş edirəm ki, məni öz işimlə bərpa edəsiniz. Sözüm bu qədər.